Salam, dəyərli izləyicilərimiz. Biz hal-hazırda Sumqayıt şəhərində tarix müzeyindəyik. İndi isə şəhidlərimizin əbədi xatirəsinə həsr olunmuş guşədəyik. Muzeyin işçisi öz məlumatını verəcək. Buyurun. Dəyərli izləyicilərimiz, hal-hazırda biz Sumqayıt şəhər tarix muzeyindəyik. İgid qəhrəman oğullarımızın xatirəsinə həsr olunmuş guşədəyik. Allah məkanını cənnət məqamını uca etsin. Vətən uğrunda canlarını fəda edən igid qəhrəman oğullarımızın hər birinin xatirəsi bizim qəlbimizə daimi yaşayır. Orucov Bayram Milli Ordunun əskəri. Musayev Vidadi, ruhu qarşısında ehtiramla baş əyirik. İgid qəhrəman oğullarımız, sizlər əbədiyyət dastanı yazan, tarix yazan igidlərimiz, ruhlarınız şad olsun. Köçərli Yalçın, Mahmudov Akif, Məlikov Vəfadar, Süleymanov İldar oğlunun şəxsi əşyaları. Məkanları cənnət olsun. Hər biri bizim üçün dəyərli olan igid qəhrəman oğullarımızın xatirəsini əbədiləşdirmək üçün Sumqayıt şəhər tarix muzeyində şəhidlərə həsr olunmuş guşədəyik. Qafarov Müşfiq Aydın oğlu, Allahverdiyev Arif Bəxtiyar oğlu, Pirverdiyev Faiq Həbib oğlu, Rufullayev Sabir Bəxtiyar oğlu, Mustafayev Nadir Nurəddin oğlu. Ruhları qarşısında dərin ehtiramla baş əyirik. Burada bizim igid qəhrəman oğlumuz Kərimov Ceyhun Allahverdi oğlunun da yəni şəxs əşyaları yer alıbdır. Qarabağ müharibəsinin Sumqayıt şəhərindən olan igid qəhrəman oğullarının yəni rəsimlərindən ibarət bir guşədir. Allah şəhidlərimizin məkanlarını cənnət eləsin, məqamları uca olsun. Hər birinin ölümsüz ruhu qarşısında dərin ehtiramla baş əyirik. Vətən sizi, siz vətəni unutmadınız. Ali Baş Komandanın ətrafında dəmir yumruq kimi birləşdiniz. Birlik oldunuz, qələbəni bizlərə yaşatdınız, zəfər sevincini bizlərə yaşatdınız. Yaşa Azərbaycanım. Vətən torpağının ölümsüz qəhrəmanları. Sizin hər birinizlə qürur duyuruq. Vətənimin igid qəhrəman ölümsüz igidləri. Ölümün gözünə ölümsüz baxan qəhrəman oğullar. Vətənimin igidləri. Ruhunuz qarşısında dərin ehtiramla baş əyirik. Hal-hazırda gördüyünüz kimi muzeydə deməli ziyarətçilər var. Allah şəhidlərimizin məkanını cənnət eləsin. Vətənimin igid qəhrəman oğulları.